Salam, alaykumussalam. Mən namaz qılanda Fatihadan sonra Bismillah dedim və qəsdim də bu idi ki, Bismillahir-Rahmanir-Rahimdən sonra Fələq surəsini oxuyam. Amma oxumağa başlayandan əvvəl fikrimi dəyişdim, İxlas surəsini oxumağa başladım. Bu halda nə etməliyəm? Namazım düzdür mü? Mənim sizə cavabım budur ki, ehtiyatla o namazınızı təzələyin. Nə üçün? Çünki bir sıra müctehidlərin nəzərinə əsasən, hər hansı bir surənin niyyəti ilə Bismillahir-Rahmanir-Rahim demisinizsə, o Bismillah həmin surənin hissəsindəndir. Əgər onu dedikdən sonra başqa surə başlamaq istəsəniz, həmin başqa surəsinin Bismillahını da demək lazımdır. Siz burada Fələq surəsinin Bismillahını demisiniz, İxlas surəsini Bismillahsız həqiqət də oxumusunuz. Ona görə də surəniz naqisdir. Əgər unutsaydınız bu işi görsəydiniz, qəflətən bu işi gördünüz, bilmədiniz. Burada namazınız çünki rukun deyil, namazınız düzdür. Eyi yoxdur bir bismillahın tərk edilməsi. Amma burada hökmünüzü bilmədən hökmə cahil olmuşsunuz. Hökmə cahil olduğunuz üçün vacibdir ki namazınızı təzədən qilasız. Amma nə üçün ehtiyat dedim bunu fətvaçı mə bəyan etmədim müftədilər tərəfindən? Çünki bəzi müftədilər də buyururlar ki, xeyr Bismillahir Rahmanir Rahim bütün surələrin üçün bir də nə kifayətdir və xüsusi surənin hissəsindən deyil və ümumi bir ayədir. Ona görə ondan sonra hər surəni oxumaq olar. Bu ikinci nəzər əsasən sizin namazınız düzdür. Ona görə ehtiyat budur ki, siz o namazınızı yeniləyəsiniz.